Etibar Cəfərov 13 ildir ki, fotoqrafiya sənəti ilə məşğuldur. İlk dəfə fotoaparat alanda bu işə həvəslə başlasa da, sonradan maraqsız olduğunu da düşünüb. Ta ki, Bibi Heybət məscidinin içərisində çəkdiyi arxitektura rəsmi Londonda keçirilən müsabiqədə ikinci yer tutana qədər. Bundan sonra Etibarın uğurları davamlı olur. Paytaxt və bir sıra bölgələrdə maraqlı rəsimlər çəkən fotoqraf bunları kitab şəklində çap etdirir. Fotoqrafiyanı 2-3 ildən sonra tamam elətdirdikdən sonra fikirləşdim ki, bir nəsə bir adla işləmək lazımdır. Çünki belə çəkmək olmur da, elə onu çəkim, bunu çəkim olmur. Başladım belə bir şey fikirləşməyə Azərbaycan rəngləri. Azərbaycan rəngləri də müxtəlifdir. Onun mətbəxi, insanı, onun mədəniyyəti, hər bir şey var, rənglərə bölmək olar da. Axırıncı kitabımda gördüm çox qalan çıxır, Azərbaycanın rəngləri çoxdur. Böldüm onu hissələrə. Bakı, ana vətən, belə-belə silsilə çıxacaq kitablar. Kitab məndə başqa adlarla çoxdur, amma hələlik biri çıxıb, Azərbaycanın rəngləri Bakı. İnşallah gələn həftədə Azərbaycanın rəngləri Motherland çıxacaq. Mən ingilisini də çap elətdirirəm ki, çünki bu hamısı xarici turistlərə lazımdır. Mən düşünürəm ki, Azərbaycanlılar yəni, bilir hamısını, şəkilləri bilir, harada çəkilir. Ona görə ingilisini də The Colors of Azerbaijan Motherland, ana vətən. Etibar getdiyi hər yerə nə isə çəkmək arzusu ilə yollanır. Yaxşı foto çəkmək elə də asan deyil. Bunun üçün fotoqraf bir sıra incə məqamlara diqqət edir. Artıq fotoqraf gözü varsa sizdə, hər bir şeyi çəkmək olar. Sadəcə həvəs lazımdır ki, nəyə çəkəcəksiniz? Məsəl üçün, mən biraz aktiv adamam, mən studiyada işləyə bilmirəm. Hətta sifariş gəlsə də, gedim istəmədiyim işi görürüm, heç götürmürəm. Məsələn, sifariş gəlir Bakıda hansısa operan çəkmək və Xınalıqda neysə çəkmək. Mən Xınalığa gedirəm, amma halbuki buradan bura Bakıya yaxındır mənim üçün. Arxitektura çəkirəm, insan çəkirəm, yəni street, küçə şəkilləri, bir də mənzərələr. Bütün günü fotoqrafiya ilə məşğul olmaq lazımdır. Əgər dayanırsa, fotoqrafiya da dayanır. Yəni, bir məşhur fotoqrafların işlərinə baxmaq lazımdır. Bir də, yəni mən elə düşünürəm. Bir də bütün günü öz çəkdiklərimə baxıram. Nəyə artıra bilərəm? Artıq baxanda insana baxırsan artıq ön fon, orta fon, arxa fon, yəni hamısını görürsən də. Biraz da insanla danışırsan. Birinci başlayır insan kiməsə özünü oxşatmağa, istəyir biraz qamətini düzəltsin, istəyir biraz düzgün olsun. Yavaş-yavaş, haradasa yarım saatdan sonra insan artıq özüdür. Onu da çəkəndə uğurlu alınır. Peşəkar fotoqraf deyir ki, bir rəsim belə fotoqrafın həyatını dəyişə bilər. Ona görə də o, lentə aldığı bütün rəsimlərə xüsusi həssaslıqla yanaşır. Çəkmədiyim, itirdiyim bütün kadrlar yadımdadır. Yalnız, həmişə deyirəm ki, gerək bunu çəkərdim. Çox vaxt da olmur, məsəl üçün, elə yer var ki, mən qalxa bilmirəm öz maşınımdan, maşın tutursam. Gedir, deyirsən, saxla, o saxlayınca, eləyincə kadr itir. Yani, elə şeylər olur. Biri var ki, gedirsən, mənzərə gün batır, məsəl üçün, Noxur göl tərəfdə. Biri var ona baxasan, bir də var onu çəkəsən. Çünki çəkəndə tam baxmaq olmur axı. İndi fotoqraf üçün o necədir? Bir var turist, yəni o şəkil ona lazımdır. Çəkdi, bir dəqiqə qoydu Instagrama, Noxur gör Qəbələ. Amma fotoqrafa o, haradasa bəlkə ömrün axırına kimi lazım olur. Çünki bir şəkili çəkirsən, müsabiqələrə göndərsən. O şəkil sənə lazımdır. O anı həm gedəndə yaşayırsan, həm o günəş batanda yaşayırsan, həm də ömrün axırına kimi yaşayırsan. Çünki müsabiqələr dünyada çoxdur, pullu, pulsuz. Adları da fərqli olur. Ona görə fotoqrafa o bütün an maraqlıdır və lazımdır. Etibar Cəfərovun indiyə qədər həm ölkə daxilində, həm də London, Paris, Los Angeles, İtaliyanın Fesum şəhərində sərgi və kitab təqdimatları olub. Oktyabrın 25-də isə Helsinki-də fotoqrafın Azərbaycanın rəngləri adlı sərgisi baş tutacaq.